Siz bilirsiniz, Ukrayna bugündən bugün özün xalqına əsaslanıb çox şeylər yapa bilir, lakin o siyasətini doğru almaq gərək və unutmaq gərəkmi? Donbas tarafını qutarmaq bir usul, Qırımını qutarmaq ikinci usul. Qırımını onlar işdə qutarıb olamazlar, əgər də bizim yani Qırım Tatar xalqının aq hüquqlarını oge surub durub, birinciden tanıb durub, resmi şəkildə və o məsələni, o usulunu işlətərək, o gündə qutarmağın çaresi var. Başqa məsələlər pek çox şübəli. Bu Donetsk tarafının məsələsi bambaşqa, Qırım məsələsi bambaşqa.